Salam, mən Azərbaycanlı bloqer Manaf Cəzayda. Buradan bütün beynəlxalq insan hüquqlarının təşkilatlarına səs dilənirəm. Azərbaycanda 30 ildir diktatura hakimiyyəti davam edir. Sizlərə diktator İlham Əliyevin cinayətlərindən biri olan Tərtər hadisələri, daha dəqiq orduda hərbçilərə verilən amansız işkəncələrdən danışacağam. Aşağıdakı sadalanan işkəncələr etdirmək əmri Putindən gəlibdir İlham Əliyevə. Və ən dəhşətlisi isə həmin işgən verilən işkəncələr video halına gətirilir və izlətmək üçün ə, İlham Əliyev və onun şizofrenik arvadı Mərhəban Əliyevaya göndərilir və onlar isə bu işgəncə videolarına baxıb bundan zövq alırmış. İlham Əliyev etdiyi bu dəhşətli cinayəti gizlətməyə çalışır. Mən buradan insan hüquqları qurumlarından İlham Əliyev və arvadı Mehriman Əleyvanı cəzalandırmağı tələb edirəm. İşgəncələr sizlərə təqdim edirəm və qeyd edim ki, bu işgəncə faktlarını mənə işgəncələrə məruz qalmış insanların qonumları tərəfindən göndərilib və məndən bunun bütün insan hüquqları təşkilatına çatdırmasını xahiş ediblər ki, bunu bütün dünyaya eşitsin. Başlayıram işgəncələri. Hərbçilərin gözləri önündə Hamilə arvadlarını zorluyublar. 72 hərbçinin başının dərisi soyulub. 100-dən çox hərbçinin dırnaqları kəlbətindən çıxarılıb, yaralarına duz basılıb. Ona yaxın hərbçimiz diri-diri yandırılıb, ailələrinə isə yalandan döyüş samanı həlaş olduğu deyilir. Hərbçilərin arxasına şampan pulkası, dəmir parçası soxublar. Yüzlərlə hərbçini yüzlərlə hərbi sinini diridirin yandırılıb ailələrən e, nəyisə yenə də yalandan döyüş zamanı e, həlak olduğuna deyiblər. Hər bir e, hə yüzlərlə hərbi sinini yerindəcə başından qülle ilə vurub öldürüblər. Günlərlə azqalan hərbi sinin ağzına pox kislata, benzin, maşın yağı töküblər. Ümumilikdə 1700-dən çox hərbiyyə dəhşətli işkəncələr verir və bu işkəncələri Mehriban və İlham Əliyev öz elətdirib. Bu saydıqlarım 7 işkəncələr sadəcə mənim bildiklərimdir. İlham və Mehriban Əliyevlər cinayətçilərdir. Diktator İlham Əliyev xalq-xalqa qarşı terror edir. Şahid edənləri polis ə, polis gücü ilə belə ə, işkəncələr verdirir. İlham Əliyevin yüzlərlə belə dəhşətli işgəncələri var və ə, İlham Əliyevi heç kim durdura bilmir.